Orqanizmdə müxtəlif pozulmalara səbəb olan problem. Mövzunu Nərgiz Tibb Mərkəzinin rəhbəri, tibb bölümləri doktoru Məlahət Qəhrəmanova ilə müzakirə edəcəyik. Bu dəfə yaşamaq gözəldir də. Ürək bulanma, qəbizlik, köp, allergik həssaslığı, öskürək, bəzən səbəbsiz sancıların olması bu əlamətlərlə özünü bürüzə verən xəstəliklərdən danışacaq. Qurd xəstəliklərinin ətraflı məlumat almaq istəyirsinizsə, verilişimizi izləyin. Peşəkar həkimlərlə sağlamlığa qovuşun. Hər vaxtınız xeyir olsun, Yaşama Gözəldir izləyiciləri, efirimiz başlayır. Anonslarımızdan da gördüyünüz kimi biz bugün ilk olaraq parazitar xəstəlikləri müzakirə eləyəcəyik. Bilirsiniz ki, bu sahə üzrə Azərbaycanda artıq öz sözünü demiş mütəxəssisimiz studiyada olacaq və dərman bitkiləri vasitəsilə bu xəstəliklərin müalicəsi necə aparılır, ondan danışacağıq. Sual olan hər kəsi ekranda göstərəcəyimiz nömrələr vasitəsilə dinləməyə hazırıq. Tibb bölümləri doktoru, Nərgiz Klinikasının direktoru, Azərbaycan Fitoterapevtlər İctimai Birliyinin sədri Məlahət Qəhrəmanova, Bitkilərin Sirli Dünyası kitabının müəllifidir, bir neçə patentə sahibdir. Hepatit B, qaraciyər müdafiə edici, öd qovucu, İltihab əleyhinə dünya patenti 159 ölkə tərəfindən tanınır. Bir çox beynəlxalq forumlar, seminar və simpoziumlarda iştirak edib. 23-dən çox məqaləsi dərc olunub. Türkiyədə Beynəlxalq Altın Göl mükafatına, Koreya Respublikası Əqli Mülkiyyət İdarəsi və Koreya Qadın İxtiraçıları Birliyi tərəfindən qızıl, gümüş, bürünc medallara, Koreya İxtiraçı Qadınlar Beynəlxalq Akademiyasının xüsusi mükafatına layiq görülüb. Azərbaycan Respublikası Patent və Əmtəə Nişanları Mərkəzi tərəfindən ixtiraçılıq sahəsində 5-ci Respublika müsabiqəsinin qalibi, Makedoniyanın Əqli Mülkiyyət İdarəsi, o cümlədən Gürcüstanın Qızıl Runa sərgisinin patent təşkilatı tərəfindən diplomlarla təltif edilib. Saç kökünün bərkidilməsi vasitəsinə görə Vietnam Patent Təşkilatı tərəfindən diploma və xüsusi mükafata layiq görülüb. Avropa Tibb Assosiasiyasının fəxri üzvüdür. Həmin assosiasiyanın fəxri üzvü diplomu və tibbdə rəşadətli xidmətə görə fəxri medalı, İngiltərədə Oxford Birliyinin fəxri professoru diplomu və qızıl medalı, 6 mart 2023-cü ildə isə Prezident İlham Əliyev tərəfindən tərəqqi medalı ilə təltif olunub. Bu il İstanbul şəhərində keçirilən Texnofestdə patentlərinə görə 3 medal qazanıb. Doktor, hoş geldiniz. Çok Her sağ olun, teşekkürler. Olsun. Doktor, bugün parazitar xəstəlikləri müzakirə eləyəcəyik. Artıq bu sahədə sizin nə belə deyə ajataja, nə reklama ehtiyacınız yoxdur. Çünki siz nəinki bizim ölkəmizdə, hətta xarici ölkələrdə də öz sözünüzü demişsiniz bu sahədə. Mükafatlarınız, dosyanız yetəri qədər bir məlumatdır izləyicimiz üçün. Və biz bilirik ki, siz hər zaman Azərbaycanda bitən bitkilərin vasitəsilə müalicə aparmağın tərəfindəsiniz. Bəli. Bilirsiniz, bugün xalq təbabəti müasir fitoterapiya olaraq çox geniş vüsət alıb. Nəinki bizim ölkəmizdə təbii üsullarla müalicə bütün dünyada çox möhtəşəm qarşılanır və daha çox diqqət ayrılır. Həqiqətən də son statistik məlumatlara görə bütün ölkələrdə əvvəlki illərə baxanda hətta 70%-ə qədər bu sahədə aktivlik müşahidə olunur. Ona görə ki, bitkilərlə aparılan müalicələr həqiqətən də çox effektiv təsirə malikdir. Bugün biz parazitar xəstəliklərdən danışacaq. Bilirik ki, qurdlar bir neçə qrupa bölünür. Burada ilk öncə biz deyərdik ki, girdə qurdlar, led şəkillilər və sorucu qurdlar. Bu qurd növlərinin, deyərdim ki, 25-i Azərbaycanda daha çox yayqındır. Ona baxmayaraq ki, insanlar ancaq Lemble Ascaridi tanıyır, amma bu qurd növləri çox bugün daha aktiv olan növləri var ki, bu da təbii ki gündəmdədir və çox axır zamanlarda bizə bəzi məsələn pasiyentlər gələndə bir qurd növü deyil, bir neçə qurd növünün aşkarlandığı müşahidə olunur. Bu da yay fəslindən sonra uşaqlarda olan
Təbii ki, bayırda olurlar, oynayırlar, daha aktiv olurlar. Bu yoluxma şəraiti daha həssasdır. Ona, o yüzden demək olar ki, bu sahədə artıq müşahidə olunur ki, insanlar arasında, hətta böyüklər də bugün əvvəllər hər kəs utanırdı qurdu müayinəsini etdirməyə, hətta illərlə əziyyət çəkən insanlar var idi ki, heç yerdə bunu demirdilər. Amma bugün hər bir kəs özündə olan şübhəni hiss etdikdə daha çox, məsələn, qaşınmalar, allergik həssaslıqlar, bəzən belə uşaqlarda həddindən çox yaddaşın zəif olması, çox yorğunluq, iştahsızlıq, ümumi orqanizmin zəifliyi və hətta su durqalara belə gətirən qurd növləri var ki, verilişimiz boyu mən bunları get-gedə açıqlamağa çalışacağım. Məsələn, girdə qurdlardan ən çox rast gəlinən askarit və enterobiozlardır, trixocefalozlardır. Bunların özləri tükbaşdır, biz quyruqdur, toksikardır. Bu kimi qurd növləri bugün çox yaygındır. Lent şəkillilərə də çox rast gəlinir ki, bilirik ki, öküz solitəri Azərbaycanda çox az rast gəlinən qurd növüdür. Bizdə öküz solitərinə çox rast gəlinir, donuz solitərinə çox az rast gəlinir. Donuz ətirlə biz az istifadə elədiyimiz üçün bu lent şəkilli qurd bizdə az təsadüf edilir, amma öküz solitəri bugün çox yaygındır. Bu, o qədər utanç verən bir qurddur ki, insanlar bunu hətta çox vaxt utanır harasa çıxmağa, getməyə. Çünki o buğumlar tez-tez düşür və insanlar fikirləşirsə, harasa gedərəm, o düşər, utanar. O yüzden belə insanlar daha çox utanç hissi ilə yaşayırlar, depresiya düşürlər və belə led şəkilli olan qurd növündə olan insanlarda rənginin avazıması, rəngin sarı olması, bunlar hər gün bunu görə bilir. O qədər çox olurlar ki, onlar hətta 10 metrə ilə, 8 metrə ilə belə gəlib düşə bilir. Ona görə də bunu yaşayan insanlar çox agresiv, çox, məsələn, əsəbi, gərgin, iştahsızlıq, halsızlıq, qaraciyərin ödün fəaliyyətinə çox mənfi təsir göstərir. Bu yüzden də, məsələn, bugün bu qurd növləri də yaygındır. Amma, məsələn, bölgələrə bölsək, ən çox rast gəldiyimiz angilistomalar, askaritlər və toksikarlar ən çox rayon əhalisində çox olur ki, bu da angilistomalar Lənkəran, Cəllabad, bu bölgədə, Astara, bu rayonlarda daha çox rast gəlinir. Həmi dediyimiz kimi biz keçən verilişlərimizdə də hər dəfə bunu vurguluyuruq. Uşaqlar arasında çox yayılır və evdə təbii ki, böyüklər də yoluxa bilir. Bəzən insanlar deyir ki, bugün məsələn bu qurdun müalicəsini evdə bir nəfərə alırlar, kifayətlənirlər. Amma çox yanlış bir fikirdir. Yaxşı olar ki, insanlar bunu ailə, bütün ailə üzvləri alsın. O qalır və bir müddətdən sonra yenə təkrarlanır. Həmin valideynlər əziyyət çəkir, həmin uşaqlar əziyyət çəkir. Ümumiyyətlə, qurd xəstəliyi dedikdə insanlar qurdu həmişə fikirləşirdilər. İndi son zamanlar ciddiyyətə alırlar. Mən bunu indi əvvəlki illərə nisbətən, mən görürəm ki, buna daha çox diqqət ayılır. Nəinki bizim klinika, hətta insanlar bütün hər yerə müraciət edərək qurdun müalicəsini aparmağa çalışırlar. Baxın, burada müayinə çox önəmlidir. Müayinə deyəndə insanlar, məsələn, tək qanda deyil, nəcisdə deyil, saskop deyil, bunu yəni özləri də müşahidə eləyə bilirlər. Müayinə zamanı aşkarlanan qurdun müalicəsi dəqiq aparılmalıdır. Müayinə önəmlidir deyəndə, məsələn, bir uşaqda 2-3 qurdu olarsa, yəni onu kifayətlənib hər hansı bir 3 tabletka, bir çay içməklə onu tam müalicə eləmək mümkündür. Burada zaman lazımdır. Qurdun hər biri gecə 2000, 3000, 5000-ə qədər yumurta qoyan qurd növləri var ki, bir gecədə görün nə qədər arta bilir ki, bunların da hamısı mayalanmır və müəyyən mayalanan hissələr daha çox, məsələn, burada indi yeni kadrlar vermişik. O kadrlarda valideyn çəkib dünən göstərir bizə ki, baxın ki, bir uşaqdan tökülən nə qədər qurd var. O qədər qurdu uşaq bədənində gəzdirən zaman təbii ki, bunun zehninə də təsir eləyir. Bunun
mədə bağırsağına da təsir eləyir. Bu uşağın allergik həssaslığı da yüksəlir, əsəb gərginliyi də olur və birbaşa ali sinir sisteminə təsir eləyir. Belə olduğu hallarda, bunlar indi məsələn köhnə kadrlardır, yeni kadrları göstərəndə mən göstərərəm. Doktor, onların bəziləri dünən etik olmadığı üçün onları efirə verə bilmirik dedi efir rejissorlarımız, amma həqiqətən də çox qəribə görüntülər alınır ki, doktorumuzun sahəsi. Bəli, ola bilər. Bəli, orada təbii ki, qarışıq olduğu üçün verməyə bilərlər, amma o qədər çox gəlib tökülür ki. Məsələn, biz özümüz də hərdən baxırıq ki, bu valideyn indiyə kimi hara baxıb ki, bu qədər orqanizmdə artıb çoxalır. Və hər bir insan öz gigiyenik qaydalarına nəzarət eləməlidir, profilaktik qaydalara nəzarət eləməlidir. Əgər biz bugün bu qədər parazitin aşkarlanırsa, bizim bütün xəstələr evdən bunları çəkir, gətirir bizə. Onlar, təbii ki, mən bilirəm hansı görüntülərdir ki, o qədər çoxdur orada. Yəni, onlar o qədər tərpənir orada ki, elə bil, ora bir oğuşla tökülüb o. Ona görə də bu qədər çox olduğu halda uşaqlarda övrənin olması, öskürəyin olması, hətta belə uşaqlarda temperaturun qızdırmanın olmasına, royenin yüksəlməsinə belə gətirib çıxara bilir. Çünki qurdun müayinəsi aparılan zaman, əgər bir qurd aşkarlanırsa, xəstə gedir klinikaya, iki qurdun növünü verir. Lamblə, askarida. Bunu verir, onunla kifayətlər. Bəzən bu qurd növləri olmaya bilər. Analizdə çıxmaya bilər. Amma o xəstələrdə görürsünüz ki, başqa qurd növləri ola bilər. Toksikar ola bilər, trixvalios ola bilər, trixaniyella ola bilər, angilistoma ola bilər. Yəni, tək askarit lamblədən ibarət deyir. Çünki valideynlərin əksəriyyəti gələndə o şikayətlə gəlir ki, biz dəfələrlə analiz vermişik, amma analizdə qurd aşkarlanmır. Bəli. Nəcis analizini bir dəfə verməklə qurdu aşkarlamaq mümkün deyil. Nəcis analizi dəfələrlə verilməlidir. Ən azı 3-5 dəfə verilməlidir ki, orada hansısa qurd yumurtası aşkarlansın. Və bu zaman analizdən sonraki bizdə müalicə alan xəstələr, təbii vasitələrlə biz müalicələri təyin edirik ki, ən azı 1 ay, 45 gün, 2 aya qədər, əgər 2-3 qurd olursa, titr yüksək göstərirsə, bu 2-3 ayda bu qurd müalicəsi gedə bilər. Çünki ən azından 1 ayı o xəstə o müalicəni almalıdır. Əgər lamblioz varsa, öd yolları, öd axarının müalicəsi orada mütləq şərtdir. Yəni, hər hansı bir tabletka ilə onu müalicə tam eləmək mümkün deyil. Ona görə də xəstələr daha asan üsullara əl atmağa çalışırlar, daha tez sağalmaq istəyən xəstələrimiz çoxdur, amma o orqanizmlə asılıdır. Əgər xəstədə 3-4 qurd varsa, təbii ki, o ən azı ay yarım, 2 ay çəkəcək. Və hətta 3-cü ayda müalicə alan xəstələrimiz var, çünki biz analizdə 3 aydan sonra əgər qurd təkrar aşkarlanarsa, biz yenidən o xəstələrə müalicəni tətbiq edirik ki, tamamilə təmizlənsin. Doktor, bu yaxınlarda çox tanış, yaxın olan xanımlardan biri gördüm ki, rəfiqələrindən birinin əməliyyat görüntülərini paylaşıb, sən demə təcili qurda görə, ağ və qara ciyərinə görə xanım əməliyyata alınıb. Bu dərəcədə ağırlaşmaya hansı qurdlar gətirir? Bilirsiniz, hər iki ciyərində təsəvvülün ağır bir əməliyyat keçib buna görə. Ola bilər. Baxın, askaridlər, məsələn, ağız vaxtəsi ilə udulursa, o sürfələr harada məskunlaşa bilir? Ağ ciyərdə məskunlaşa bilir, qara ciyərdə, qapı venasında, öd yollarında məskunlaşa bilər. Və o tıxac yarandıqda qara ciyərə qapı venası vasitəsilə qalxa bilir, orada sarılığın olması müşahidə olunur. Ağ ciyərdə isə bəzən krupoz pnevmoniya kimi bəzi xəstələri müalicə edirlər. Uzun müddət öskürək dayanmır. Xəstə uzun müddət öskürəkdən əziyyət çəkir. Amma onlar öskürək əleyhinə müalicə aparılır. Elə xəstələrdə tez bir zamanda müalicə normal gedərsə, tez bir zamanda da o öskürəkdən xəstə azad ola bilir. O ağciyərdə olan həmin görüntülər, o fibrozlaşmış düyünlər bəzən müalicə müddətindən sonra rahatlıqla sorulur və o parazit müalicə olunduqdan sonra həmin insanlarda öskürəkdir, bəlğəmdir, uzun müddət quru öskürəkdir. Bunlar keçə bilir. Əməliyyata niyə düşürlər o zaman, doktor? Ona görə ağırlaşmış forma olduqda, bəzən orada qurd kisəsi çox, qurd invaziyaları artdıqda ola bilər.
qaraciyərdə exnokok varsa buna birbaşa əməliyyat göstərişi var. Təbii ki, əgər orada hər hansı bir, məsələn, elə video görüntülər var ki, bizdə məsələn buna çox rast gəlmirik. Amerikan alimlərinin apardığı bir çox, məsələn, görmüşəm, ledlər var, mayinələr var ki, o görüntülər bizdə var. Bəzən televiziyada onları icazə verilmir verməyə. Ona görə mən o görüntüləri çox verə bilmirəm. Orada göz dibindən çıxarılan qurd, beyindən. Uşaq birdən-birə halı dəyişir, sudurqa tutur, narahat olur, uzun müddət mayinələr aparılır. Uşaqda heç nə aşkarlanmır. Amma MRT-də müəyyən mayinələr zamanı beyində olan o parazit, qurd, məsələn, bəzən onlar kista kimi də görünə bilir. Onlar aşkarlandıqda oradan hətta onları bir-bir çıxardırlar, onu göstərirlər. Yəni, təbii ki, qurd invaziyası istənilən yerdə yarana bilər. Nəinki ağciyərdə, qaraciyərdə, ürəkdə belə. Bizdə o görüntülər var. Ürəkdə, ağciyərdə, mədə bağırsaqda, hətta oynaqlarda belə. Məsələn, şiştosomlar bu qurd növləri ən çox bu Afrika, məsələn, Yəməndə, bu başqa ölkələrdə, Ərəb ölkələrində, bu bəzi ölkələrdə buna daha çox rast gəlinir. Hətta onun bir görüntüsü var bizdə. Bizdə bir dənə xəstə onu bizə göndərmişdi. Yəni, Azərbaycanda ən az rast gəlinən qurd növüdür. Bu miqrasiya özü həddindən artıq turizmin inkişafı önəmlidir. Amma insanlar gigiyenik qaydalara da diqqət ayırmalıdır. Başqa ölkələrə gedəndə, başqa ölkələrdən gələndə bunlar profilaktik olaraq o parazitlərə qarşı müayinə və müalicə aparmalıdırlar. Həmin şiştosomlar ən çox sistitin yaranmasında, prostatitlərdə, məsələn, sidik kisəsinin iltihabında daha çox müşahidə olunan qurd növüdür. O qurd növü, məsələn, Azərbaycanda bugün çox az rast gəlinir, amma bir valideynin çəkib göndərməyi, yəni bizim özümüzü də çox maraq dairəsində oldu və biz onu çox araşdırdıq. Və elə qurd növləri var ki, elə bu qurd növün özü çox az rast gəlinir. Yox, bundan qabaqki kadrı göstərərdiniz. Öncəki görüntünü zəhmət olmasa deyirin. Onu orada görürsünüz, o soxulcan, məsələn, 8 yaşında uşaqdan. O əslində soxulcan deyil, amma o xortumlarından sorucu funksiyası var. Elə qurd növləri var ki, məsələn, onlar həqiqətən də az-az rast gəlinir, amma var. Bəzən heç elə insanlar var, bəlkə də bilmir, xəbəri yoxdur. Bax, görürsünüz, buradakı görürsünüz onun buynuzlarını, iki dənə xortumu var. Bu, bir dənə olmur ki, bir neçə dənə olur. Və uşaqlarda çox güclü allergik həssaslığa, sinirin pozulmasına, hətta həddindən artıq köp, qəyirmə, ürək bulanma. Doktor, bu da Azərbaycanda görünməyən qurddur deyirsiniz, eləmi? Yox, bu görünür, amma az olan bir qurddur. Az növ olan qurddur, amma var. Faktı ki, var. Bu qurd növlərini mən, məsələn, valideynlərə biz müalicə verən zaman həmişə deyirik ki, görüntüləri bizə verin. Niyə? Çünki elə qurd növləri var ki, məsələn, milçək deyirik də, milçəkdən olan qurd növləri var ki, o milçək xara oturursa, əgər orada o qurd yumurtası qoyur, bilirsiniz ki, ətin üzərinə, göyərtini, meyvətə, harada olsa, əgər uşaq onu udursa, o şəkillər, o görüntülər də var burada. Yəni, o da az rast gəlinən qurd növüdür, amma insan orqanizmində yarana bilir. Yəni, o sürfə düşürsə mədə bağırsağa, istənilən yerdə məskunlaşa bilir. Və ən çox insanlarda, məsələn, enurezi olan uşaqlar, sidik qaçırması, nəcis qaçıran uşaqlar da var ki, özlərini saxlaya bilmirlər, məsələn, nəcis də qaçıra bilirlər. Ona görə belə uşaqların müayinəsi zamanı, onlar çox vaxt nevropatoloq müraciət eləyirlər, amma çox nevropatoloq bizim klinikaya yönəldir. Bizim klinikamıza göndərən həkimlər var ki, o da təbii ki, o uşaqlarda da biz çox gözəl nəticə almışıq ki, enurezin özündə də, nəcis qaçırmasında da, qurdun müalicəsi yaxşı aparıldıqdan sonra uşaqlarda onlar, baxın, hər bir qurd ali sinir sisteminə təsir eləyir. Nevrozu yarada bilir, sinir sistemini pozur. Bu da təbii ki, həm o yanaşı gedişli olduqda, uşaqlarda başqa problemlər də olduqda, təbii ki, öz təsirini göstərir. Amma biz o müalicələri aparanda sistematik aparırıq. Biz, məsələn, xəstələrə
bir tərəfli yanaşmırıq. Biz orada qaraciyərdir, öddür, mədə bağırsaqdır, parazitin müalicəsidir. Biz bunları çox bir yerdə paralel aparırıq ki, Hı-hı. daha effektiv nəticə alaq. Əgər, məsələn, istənilən həkimlər, bizə, məsələn, qurdun müalicəsindən bağlı çox müraciətlər olur. Ginekoloji xəstələrdə də, yəni səbəbsiz sonsuzluqların özündə belə ginekoloji xəstəliklərdə elə xəstələrimiz var ki, biz onu immun sistemi zəif olur, məsələn, parazit toksik təsiri olur və o uşaq salmalarda belə o toksik təsirdən düşüklər də yarana bilir. Yəni, ona görə bunu nəzərə alaraq ilk öncə hamiləlikdən qabaq hər bir valideyn, hər bir ana olmaq istəyən şəxs mütləq müayinə olunub parazitin müalicəsini aparmalıdır. Hamiləlikdən sonra hamilə ola-ola bizə müraciət edənlər var. Biz həmin zaman orada çox müalicə edib müdaxilə edə bilmirik. Qurdu olan adamı hamiləlik zamanı orada qurd dərmanı tonusu artırır, Aha. işlədici effekt olduğu üçün onda biz onlara qurd dərmanını təyin edə bilmirik. Təbii vasitə olsa belə qurd dərmanı hamilə qadınlarda, hamiləlik dövründə olmaz. Orada dediyim kimi həm tonusun artmasında, həm toksik təsirə görə biz onu hamiləlikdən sonraki dövrə saxlayırıq. Doktor, anadan uşağı keçə bilir mi? Bəli, elə onu vurğulamaq istəyirdim ki, bəzən belə uşaqların əksəriyyətində hamiləlik dövründə paraziti olan xanımlarda uşaqlarda lembliyanın olması, askaridin olması, bəzi toksik əlamətlərin olması da müşahidə olunur. Necə ola bilər ki, baxın, sitomegalovirusdur, gerpesi olan analarda necə problemlər yaranır? Onlarda viruslara qarşıdır. Parazitlərin də bu ətkisi var, parazitlərin də bu təsirləri var. O yüzdən hamilə olan xanımlar necə ki infeksiyaları yoxlayırlar, məsələn, şeyi yoxlayırlar, qızılcanı yoxlayırlar, rubellanı, infeksiyaları məsələn yoxlanır, sitomegalovirusdur, gerpesdir, bunlar yox, toksoplazmadır, toksoplazma özü də məsələn çox böyük problem yaradır. Bu viruslar, bu infeksiyalar yoxlandığı kimi mütləq hamiləlikdən qabaq parazitlərin yoxlanması məsləhətdir, tövsiyədir. Çünki biz buna çox rast gəlirik. Hamiləlik dövründə çox əziyyət çəkən xanımlar var ki, gəlirlər, deyirlər ki, biz bilirdim qurdum var, amma indi hamiləyəm, mən müalicə almaq istəyirəm, deyirlər təbii vasitələrlə olar. Təbii vasitələrlə belə olsa, biz çox ehtiyatlı davranırıq və çalışırıq ki, belə xəstələrdə olmaz. O yüzdən də parazitar xəstəlik dedikdə, qurd xəstəliklər, nəinki orqanizmdə daxili insan helmetləri, dəridə də ola bilər, saç dibində də ola bilər, bu parazitlərin demodekslərdir, genələrdir, bunlar da parazitlərin bir növüdür. O yüzdən də burada aparılan müalicələr çox dəqiq və effektiv aparılmalıdır ki, məsələn, bu orqanizmdə olan bu parazitlər tam təmizlənəndə allergik həssaslıq da azalır, saçın tökülməsində də rolu var, dəridə olan dəri xəstəliklərində də, ginekolojuda da, prostatda da çox böyük fəsadlar yaradır. Mən axır incələmələrdə, əvvəllər bilirsiniz ki, bu qədər bunu açıqlamırdım. İndi bizim bir proqramımız var, o üzərində çalışıram ki, bu parazitlərin daha hansı xəstəliklərdə daha aktiv rolu var. Baxın, hətta statistik məlumatlarda xərçəngə belə gətirib çıxara bilər deyə. Orada da nədəndir? Çünki qurdun düşdüyü sürfə orqanizmdə bəzi yerlərdə inkişaf eləmədikdə orada toxmaları zədəliyib, orada inkişaf eləyir, orada nekrozlaşma yaradır. Nekrozlaşma yaratdığı yerdə şişlərin əmələ gəlməsinə səbəb ola bilir. Ona görə qurdun müayinə və müalicəsində nəinki valideynlər, böyük insanlar, hər bir kəs daha diqqətli və aktiv olmalıdır ki, ildə ən azından 2-3 dəfə, 3 aydan bir, 6 aydan bir yoxlanmaq lazımdır və həmçinin də profilaktik müalicələrə üstünlük vermək lazımdır. Siz gözləməyin ki, siz yoluxasınız, hər hansı bir, nəinki parazitar, hər hansı bir xəstəlik olursun. İnsanlar bəzən gözləyir ki, mən hər hansı bir xəstə deyiləm, sağlamam, yaxşıyam. Amma xəstəlik olandan sonra müalicə, amma profilaktika
çox önəmlidir. Doktor, elə məsələn bayaq sizə danışdığım o xanımın özündə də təsadüf nəticəsində bu üzə çıxıb ki, onun ağır qurd problemi var imiş və doktor hətta gözləmədən dərhal onu əməliyyata alıb, hər iki ciyərindən qurd təmizlənib və desəz ki, də xanım çox baxımlı xanımdır. Yəni, həqiqətən özünə hər zaman baxan. Bax, elə o yoxlanışların birində üzə çıxıb. Yəni, ümumiyyətlə, heç bir şikayəti olmayıb, narahatlığı olmayıb insanın. Amma çox ciddi ciyərlərində qurd olmasına həkim aşkarlayıb. O vaxt ayıla bilərdi ki, indi o çekap eləyib, bəli, ya mayını eləyib, aşkarlaya bilib. Bəli. Amma daha geç eləsəydi, bəli, daha çox problemlərlə üzləşə bilərdi. Ciddi fəsadlarla qarşılaşardı. Bəli, bugünləri... Doktor, kısa, çox üzr istəyirəm. Doktor, kısa bir fasiləmiz olacaq. Fasilə sonrası davam edək. Sualları olan izləyicilərimiz ekranda nömrələr var. Həmin nömrələr vasitəsilə suallarınızı ünvanlaya bilərsiniz. Biz qurdlardan danışanda, məsələn, el arasında da olur, məsələn, adi həyatda da oturub söhbət eləyəndə insanlar görürsən, qurdu o qədər də ciddi bir məsələ kimi yanaşmırlar. Amma mən qurdun verdiyi fəsad nəticəsində o qədər dünyasını dəyişən insan tanıyıram sırf qurd səbəbli. Hətta bu yaxınlarda da bayaq doktorumuzla da onu danışırdıq ki, gənc bir xanım, yəni sözün əsl mənasında həyatı ilə əlləşdi. Hər iki ciyərində ağır qurd invaziyasının aktiv şəkildə olması, məsələn, beyində dəfələr olması, mən məsələn 19-lu yaşlarında gənc bir qızın ürəyində olan qurd səbəbli dünyasını dəyişdiyini görmüşəm. Nə eləsə də atası onu xilas eləyə bilmədi. Çox ağrılı bir mənzərə idi. Ona görə profilaktik müalicələri. Doktor, mən onu sizdən soruşmaq istəyirəm ki, siz dəfələrlə danışanda demişsiniz ki, hətta bəzi qurd növləri var ki, xlor belə ona təsir eləmir təmizləmək üçün. Yəni lambulyalar. Məişətdə doktor, xlordan oyana bildiyimiz bir şey yoxdur. Bəli. Xlor lambulyalar xlorlu suda belə ölmür. Aha. Məsələn, biz kənd suları əhali çox istifadə edir. Bəli. Kənd suları yomqıslar var ki, bəli, o həyətlərdə, sündür binalarda yaşayırıq. Bəli. Bu binalarda... Bakıda demək olar, böyük faiz əhali onlardan istifadə bəli edir. Ona görə də sularda çox diqqətli olmaq lazımdır. Və biz hər yerdə yoluxa bilərik. Nəinki suda. Getdiyimiz restoranda, toyda, uşaqlarımızın oynadığı əşyalar, torpaq, həyət, baca, ən çox da it pişiyi olan insanlarda... O ixnakoklar daha çox yaygın ola bilir. O pişikdi, itdi, mən bunların əleyhinə deyiləm. Mən onları sevməsəm də, amma onlara qayğını önəmsəyirəm. Məsələn, mənim oğlum bütün harada pişik görür, maşının dalında yemək var, verir. Bu nəyə görə deyirəm? Onlara qayğı lazımdır, onlar canlıdır. Amma insan öz təmizliyini qorumalıdır. Öz gigiyenik qaydalar bugün çox önəmlidir. Bəzən biz gedirik, oturub yediyimiz, içdiyimiz, hamımız bugün çox aktiv hər yerdə. Sosial bir həyatımız bəli, var, bəli. Bəli, bugün mümkün deyil ki, getməyəsən, haradasa yeməyəsən. Amma profilaktikanı eləməliyik. Ən azından ildə bir dəfə, ildə bir dəfə, iki dəfə, lap üç dəfə müayinədən keçmək lazımdır. Profilaktik o müalicəni aparmaq lazımdır. Ev şəraitində faydalı məsləhətlər. Bəli. Faydalı məsləhətlər üçün, belə deyək, rasionumuzda, məsələn, bilirik ki, Pakistan böyük ölkədir. Orada təmizlik deyərdim sıfırdır. Mən dəfələrlə konfransda olmuşam. Həqiqətən də, amma onların yedikləri qidalar o qədər acıdır. Hindistan kimi. Hindistandır, Pakistandır, bəli, acılı. Onlar istiyordur, çox istifadə eləyirlər ki, o parazitləri öldürsünlər. Amma baxın, bizim əhali, bizim həkimlərimizdə belə bir şey var ki, biz deyirik ki, çox acı yemə, istiyot yemə, ötkisə. Bizim yaşam tərzimiz, həyat tərzimiz buna uyğunlaşıb. Hansı həkimin yanına geçsək, bugün mədəsində problem var, ödündə problem var, təbii ki, bu qadağaları qoyacaq. Bəli. Bu normal haldır. Amma o xarici ölkələrin əksəriyyətində bunlar həmin o təmizliyi olmayan, o müəyyən əhalinin, o onlar şirin, şirniyyata belə istiot vururlar. Acılıq var. Ev şəraitində insanlar sarımsaqdan çox istifadə eləmək olar, soğandan çox istifadə doktor, eləmək olar. Doktor, təsvir olsun, bizim insanlarda qəlbə bir şey var. Mən soğan yemirəm. Sanki özlərində qəribə bir... Niyə soğan yeməyəsən axı? Niyə sarımsaq yeməyəsən axı? Soğanın tərkibi o qədər zəngindir. Yəni. Onun tərkibində olan... Doktor, özləri yeməməsi bilir, amma övladlarına da qoymurlar. Yox, o, baxın,
Düzdür, iyiye göre biz cəmiyyətdə heç birimiz kabul eləmirik. Doktor, ama mesela var, 6-cı gün. Yani iş sonrası iyi. Ha, ama soğanın iyi olmur. Onu istifadə eləmək. Mən bütün xəstələrimi onu məsləhət görürüm. Saçı müalicəsində belə soğanın çox büyük rolu var. Ya məsələn götürək sarımsağı. Hı-hı. Sarımsaq bütün dünya deyir ki, bu antibiyotikdir. Bəli, çox təbii antibiyotik. Qurt qovucudur. Bəli. Məsələn, kəkli otu hamımızın evində olan bir şey. Bəli. Çay dəmləyəndə ondan istifadə eləmək olar. Qərənfil, yəni mixək. Mixək, bəli. Mixəyi çox gözəl geniş istifadə eləyə bilərsiniz. Əvvəllər bizim yaşlı nəsil mixəyi çox istifadə eləyərdi. Bugün, mən də şəxsən çox istifadə edirəm, çox bəyənirəm. Çox insanlar istifadə eləmir. Hı-hı. Amma lazımdır, mətbəximizdə olsun. Bəli. Bunların özünün qurt qovucu təsiri var. Bəzi dərman bitkiləri var ki, mən onları burada səsləndirə bilmərəm. Mixək də qurt qovucudur. Mixək də qurt qovucudur. Mixək özü qurt qovucudur, kəkliyotu qurt qovucudur. Hı-hı. Amma o biri bitkiləri niyə saya bilmirəm? Hı-hı. Onların toksik təsiri var. Bəli. Və onun dozası düzgün içilmədikdə, hı-hı, onun qarışımı düzgün olunmadıkda o zəhərləyici təsir verə bilər. Bəli. Ona görə o bitkilərin çoxunun adını çəkə bilmərəm. Hı-hı. Çünki bir dəfə üzərliyin adını çəkdik, getdilər, dəmlədilər, içdilər. Hə-hə, sonra da dedilər ki, onu dəmləyib içmək olmaz. Onun tərkibində aşı maddə var. Bəli, zəhərli maddə var onun tərkibində. Onu olmaz. Yəni, onların dozası düzgün təyin olunur və bir neçə bitki ilə qarışılır. Doktor, mövzumuzdan qısa bir haşiyə də olsa bir şey sizdən buyurun soruşmaq istəyirəm. Mən işittim ki, üzərliyin yandırılması tüstüsü, yəni içmirsiniz ha. Tüstüsü baş ağrılarına xeyir imiş. Ola bilər, bəli, var. Elə bir şey, onların tərkibində efir yağları çoxdur. Aha. Bəli. Məsələn, elə bitkilər var ki, onlarda efir yağı, üzərliyin tərkibində də efir yağı çoxdur. Hı-hı. Baxın, dünyanın bir çox ölkələrində aromaterapiya var. Bəli. Fransanın özündə aromaterapiya çox güclü müalicə metodudur. Hı hı. Üzərlik də həmin o müalicə metoduna daxildir. Hı hı. Nəinki o dəfnə yarpağıdır. Bəli. Məsələn, sonra bir neçə bitkilər var ki, onların çox, məsələn, qara qınıq bitkisinin aromatı çox gözəldir. Hı hı. Məsələn, insanlar hər hansı bir qoxu ilə, hansı bir xatırlamanı, aha, hansı bir hadisəni xatırlaya bilir. Bəli. Məsələn, mən aromaterapiyanı çox sevirəm. Bizim hörmətli Səyərə xanım botanika institutuna bir çox bir müddət istədik bu aromaterapiyanı Azərbaycanda qurmağa. Onun çox gözəl efir yağları var. Hı-hı. Və bizdə yəni insanlar hələ onu o qədər qəbul eləmir. Amma doktor, eləsəz çox amma gözəl bir təşəbbüs olar. Aromaterapiya çox effektiv müalicə metodudur. Bəli. Sinir sistemi gərgin olan, əsəb gərgin bəli olan, təzyiqi olan insanlara, hı-hı, çox müsbət effekti var. Hı-hı. Hətta doktor, bu koronavirus ərəfəsində də Türkmənistanda bu üzərliyin istifadəsi ilə bağlı böyük bir müzakirələr başladı cəmiyyətdə ki, onlar böyük bir əksəriyyət qoruna bilib üzərliyin sayəsində sırf tüstüsünə görə ki, biz məsələn onu adətən belə inancılarımıza yozuruq, tutalım göz dəyməsini filan eləyirlər, amma baxın, onun çox yaxşı müalicəvi tərəfləri də var. Alimləri böyük bir elmi iş aparırdılar. Aha. Və bu elmi iş zamanı bu dərman bitkilərindən istifadə olunurdu. Bəli. Və onların orada hazırladığı əkilmələr və mühitlər var idi. Aha. Bura bu elmi tərəfdən çox qarışıq bir şeydi, çox açıqlamıram. Bəli. Onlar hazırladığı o mühitlər axşamdan hazırlayırlar, aha, və otaqda bir ovuç kəkliyotu olur. Aha. Kəkliyotu qalır, səhər gəlirlər, görürlər bütün mühitlərdə olunan infeksiya, virus, bakteriya, hər bir şey məhv olub. Hər şey məhv olub. Baxırlar ki, bunu araşdırma aparırlar ki, bu nədən bu virus, nə bunları məhv elədi, aha, bu əkilmələri. Aha. Gəlib araşdırıb, sonunda nəticəyə gəliblər ki, həmin kəkli otunda da efir yağları var. Bəli, həmin kəkli otunun, aha, buraxdığı, özündən buraxdığı efir yağları və antiseptik təsiri həmin o
şeyleri, mühitleri məhv edib. Doktor, erkəkliyotu revmatizm de deyirlər, çox yaxşı təsir edir. Qurtqovucu da qəşək təsiri var. Qurtqovucu da. Bəli, qurtqovucu da təsiri var. Bayaq mən onu vurguladım. Baxın, bizim parazitalginin tərkibində də qurtqovucularda bəzilərində kəkliyotu var. Niyə görə mən bugün bunları, indi bu insanlar, və baxın, daha asan müalicəyə üstünlük verirlər. Amma bayaq dediyiniz nəticələri gördükdə ki, ağ ciyərə və qara ciyərə qədər o parazitlər gəlir, orada düzgün müalicə, müayinə aparılmalıdır. İldə ən azından iki dəfə, heç olmasa iki dəfə uşaqları bu müayinələrə aparmaq lazımdır. Və dəqiq müayinələr getdikdə, müalicə aldıqda immun sistemin bərpası aparılır. Və məsələn, dünən gələn uşaqların içərisində 1-2 nəfərdə 1 kilo, 2 kilo kökəlmə var idi. Əksəriyyətində 3 kilo, 4 kilo, 2 kilo, 5 kilo. 5 kilo bir ayda az olur, amma olan uşaqlar var. O qədər zəif, arıq, gəlirlər cılız, məsələn, o qədər əsəbi, gərgin olan uşaqlar var. Bunlarda, məsələn, sonraki mərhələlərdə də 2-3 ay sonra bizim müalicələrdən sonra boyunda, inkişafında valideynlər bunu görür. Doktor, bizdə çox ciddi fərq olur. Çox. O qədər solğun rənginin açıldığını görürsən ki, gözləri işıldayır uşağın, dərisinin rəngi düzəlir. Hazırlı hər bir şeyində təsir var. Baxın, mənim elə xəstələrim var ki, məsələn, qızım bugün 22 yaşı var, valideyn gətirib. Deyir ki, 9 yaşında mən bunu sizin yanınıza gətirmişdim. O vaxtı qurdu müalicə elədiniz, çox yaxşı oldu. Belə xəstələrimiz çoxdur. Yəni, illərlə bundan qabaq olan xəstələrimiz hara geçsə də yenə qayıdıb gəlirlər Nərgiz klinikasına. Çünki Nərgiz klinikasında o nəticəni ala bilirlər. İstər saçın müalicəsində. Saçın müalicəsində qurdun çox böyük əhəmiyyəti var. Bəzən insanlar gəlirlər xəstələr, o qədər qarmanalli dərmanlar alırlar, müalicə alırlar, müəyyən mezoterapiya eləyirlər, müəyyən müalicələrdən istifadə eləyirlər. Amma heç vaxt qurdu müalicə eləmirlər. İçdiyiniz vitaminlər, D olsun, kalsi olsun, dəmir olsun, ya B12 olsun, foltursun, nə içirsən iç. Əgər səndə immun sistem normal deyilsə, bağırsaqlarda sorulma prosesi yoxdursa, bəzi uşaqlarda həddindən artıq vitaminlər verirlər, gəlib yenə yoxlayırlar, gedirlər 10 dənə yerdə, görürlər heç bir vitamin yüksəlməyib. Təbii ki, orada parazit varsa, həzm sistemi normal deyilsə, bağırsaqların problemi varsa, orada sorulma prosesi yoxdur. Və o vitaminlər orqanizmə lazımı kimi qara ciyər depo eləyə bilmir. Çünki qurdun toksik təsiri var. Əgər qara ciyər bugün sənin içdiyin vitaminləri depo eləyə bilmirsə, səndə daimi qan azlığı var, dəmir çatışmamazlığı var. Bir araşdır ki, sənin orqanizmin niyə bunu qəbul eləmir? Niyə sənin orqanizmdə bunun qalıcılığı yoxdur? Birinci növbədə sintetik preparatlar olduğu üçün, kimyəvi tərkibli olduğu üçün, ikinci paraziti varsa o olacaq, qəbul eləməyəcək orqanizm onu, üçüncüsü təbii olmayan qida orqanizmdə çox depo halında toplanmır. Qara ciyərin funksiyasını biz keçən verilişimizdə danışdıq. Qara ciyərin funksiyası orqanizmdə bütün toksik maddələri zərərsizləşdirməkdir. Və orqanizmdə daxil olan vitamin balansı qara ciyərə toplanır. Qara ciyərin funksiyasında problem varsa, qurdu olan uşağın, böyüyün, hər bir kəsin qara ciyəri yüklənir. Doktor, məsələn, qurdu müalicə elədiniz, orqanizmdən təmizləndiniz. Məsələn, siz deyirsiniz ki, bu həm də immun sistemə bağlı bir şeydir. Təbii ki. Heç kəs immunitetini daima yüksək saxlaya bilməz. Onun bir düşən dövrləri var. Həmin dönəmdə yenidən yoluxmalar olurmu? Və ya onların olmaması üçün neynəsin insanlar? Təbii ki, ola bilər. Baxın, əgər immun sistem bugün aşağı düşürsə, hansı səbəbdən düşəcək? Orqanizmdə vitamin çatışmamazlığı, hər hansı virustan, hər hansı bir infeksiyadan, infeksiya, virus, gepatitlər. Gepatitlər bilirik ki, immun sistemə bağlıdır. Əgər gepatit C, B olan var, gəlir ki, mən gepatit B-ni müalicə elədim, sağaldım. Heç bir gepatit B-ci sağalmır. Xroniki vəziyyət. Müalicə almır. Remissiya girə bilər, müvəqqəti sağalma olur. Əgər Allah eləməmiş, qrip oldu, xəstələndi, gənə həmin virus qalxacaq. Burada orqanizmin sağlam olması, sağlam bəslənməsi daha önəmlidir. Və paraziti olan xəstələrdə də
vitamin deposunun normallaşması mümkün değil. Ben bunu dəfələrlə müşahidə eləmişəm, müzakirə eləmişəm, araşdırmalara baxmışam. Statistikada, məsələn, ən çox mən deyərdim dünyada parazitlərin müalicəsində Moskvada daha çox elmi iş aparılıb. Və daha çox Rus ədəbiyyatında daha çox yetərincə məlumat var. Və burada biz də Sovet məktəbi keçmişik. Amma o devirlərdə qurdun müayinə və müalicəsində bu qədər önəmli və şərait yox idi. Amma onunla belə Sovetlər dönəmində yaşlı nəsil bilir, məktəbə analizi aparmasan sinifə buraxmırdılar. Bəli. Hər kəs məktəbdə analizi aparmalı idi. Və dərman paylanılırdı. Profilaktik də olsa. Doktor, əslində indi də analizlər var, məktəblərdə yoxlanır. Amma dərman paylanmır. Bu kütləvi paylanma bəli. Saxlanılıb. O amma o müayinələr yenə var. Çünki tələb olunur. Məsələn, mənim övladlarım məktəbdə oxur. Hər ikisindən tələb eləyirlər. Müayinələrlə yanaşı, valideynlər narahat olub müalicəni aparmalıdır. Müalicə getməlidir. Oradadır, doktor. Orada, əsas məsələ oradadır. Baxın, mənbə oradır. Təbii ki, uşaqlar bir-birindən təmasda olur, sosial yerlərdə çox olurlar, istər müzeyə gedirlər, bağçada gəzirlər, bir yerdə otururlar, hər şey çox qarışıq ola bilir. Yani. Amma valideyn daha diqqətli olmalıdır və gigiyenik qaydalar. Qurdun müalicəsində çox önəmli olan nüanslar var. O bizim klinikaya aiddir, mən burada çox şey açıqlamayacağım, açıq deyil. Bəli. Bəli, onlar bizə aid olan üsullardır ki, ona görə də bizdə olan bütün parazitlərin müalicəsində tam effektiv, istənilən qurd növünün müalicəsində xəstələrimiz o parazitləri gözündən görə bilər. Bəzən selik formasında olan qurd növləri var ki, lyamblyalar gözündən görünməyə bilər. Amma bunlar trixanellalardır. Baxın, bu qurd növü orqanizmdə olan trixanellası olan uşağın aşırı əsəbi gərginliyi var. Bunun, məsələn, nevropatologların ən çox göndərdiyi müayinələrdən biri də trixanelladır. Qurd növünün əksər klinikamıza göndərilən nevropatologların müayinələrində trixanella başlıca yer tutur. Bu lent şəkillərdə öküz soliteridir, amma bunlar, görürsünüz, tükbaşdır. Bunları görürsünüz, bax, bunlar qıvrılmış hissələr. Bu, uji askaritlərdir. Yəni, bu qurd növləri istənilən orqanizmdə bunlar enterobiozlardır. Yəni, yerkənmişkən, bax, bu enterobiozları, doktor, çox valideyn ümumiyyətlə müalicə eləmir, hamı da var deyib. Amma o köpü çox güclü anemiya yaradır. Bəli, çox da güclü qıcıq da verir uşaqlara o. Çox əsəbi gərginlik yaradır. İştahın pozulması, zehni zəiflik, yuxudan duran zaman çox uşaqlarda öyümə, yeməyə meyilli olmaması. Hamısı bunların həmin iştahsızlıq, hamısı bunlar yarana bilir. Bəzən görürsən ki, böyüklər arasında sağ qabırğa altı nahiyədə ağrılar ola bilir. Hətta kürəyə də verir ağrı. Bu 12 barmaq bağırsağı yarasında da ola bilər. Öt kisəsinin funksiyası pozlandı da olabilir. Amma əksər insanlarda, bəzən böyüklər heç onu önəmsəmir və heç yadına da düşmür. Lyamblyozlar çox böyük, demək olar ki, o problemi yarada bilir. Doktor, hətta həkimlərimiz dedi ki, belə söhbət əsnasında pediatrlarımızdan biri dedi ki, bəzən uşaqlarda dedi bu öt ara kəsmələri filan görülür. Bəli. Bəzən dedi o ara kəsmə yox, qurdlar ola bilir. Bu bəli, dedi özünü aldadır. Fikirdir. Bəli, görə... bəzən o ara kəsmələr lyamblyaların seliyin miqdarı artdıqca orada o seliyin miqdarı artır və o öddə o əksər uşaqlarda sancı, ağrı, köp, gəyirmə, ürək bulanma verə bilir. Amma o seliyin miqdarı artdıqca təbii ki, öd kisəsinin funksiyasına zərər verir və həmin o əlamətlərlə o ultrasəs müayinəsi zamanı seliyin miqdarının artdığını və o ara kəsmələri görə bilirlər. Doktor, təşəkkür edirəm sizə. Çox sağ olun gəldiyiniz üçün. Bilirsiniz ki, Nərgiz Klinikası özünə məxsus müalicə metodlarıyla və Məlahət xanımın apardığı müalicələr özünə məxsus metodlarla seçilir. Təbii ki, onların öz məsləklərinə bağlı olan sirləri var. Biz onların hamısını açmırıq və Məlahət xanım bunu özünün işinin bir sirri olaraq saxlayır. Amma əldə etmək istəyən insanlar ekrandakı nömrələri götürsünlər müraciət eləmək üçün rahatlıqla həm profilaktikada, həm müalicədə istifadə eləsinlər. Mən sizə sonda
Geyimim için teşekkür ederim. Meri Butika. Ekranda logosunu da sizi təqdim edirik. Çok sağ olsun hanımlar. Geyimlerim için, efir geyimlerim için elde etmeyi isteyen hanımlarımız elə yeni payız mövsümüyle de əlaqəli. Həm Instagram hesablarına keçib baxa bilirsiniz, həm də gedib mağazadan elde edə bilirsiniz. Bizə isə ayrılan zaman yavaş-yavaş yekunlaşır. Daha doğrusu doktorumuzla müzakirəmiz yekunlaşır. Və başqa bir mövzuyla efirimiz devam edəcək. Ən əsası odur ki, qurdların müalicəsində gecikməyəsiniz. Vaxtında həkimə müraciət eləyəsiniz. Həm övladlarınızla, həm də özünüzlə bağlı, çünki həqiqətən ağırlaşmaları çox ciddi olur.